Evet. Size 9. mikrorayonda yukarı 9'da öz evimi təqdim edirəm. Bura evin şəxsi stayankasıdır. 3 maşınlı öz şəxsi stayankasıdır. Hər bir şey sənədli, kupçalı. Bura evin girişidir. Əlavə qaraj qoyanlar üçün. Bu yoldan qaraja girişdir. Maşın girişidir. Neçə kvadratdır burada? 5-in 6-ya. 5 enidir qaracın, 6 uzunluğu. Bu evə girişdir? Bəli, bu qaracdan evə girişdir. Hazırda evə daxil olub həyətə. Basini 8 metr uzun. Basinin yanında yeraltı içməli su baseyni də var. 20 tonluq içməli su baseynidir bura. Bura qapağı. Qabağında da basin çinməyədir. 8 uzunudur çinməyə basinin. 3-də enidir. Ən dik yerdədir. Möhtəşəm mənzərə. Gözəl. Axşamlar. Gözəl. Meyvə ağaclarıdır. Hamısı hər cür meyvə nədir, nə meyvə istəsin. Təmizdir. Dağın başında da, ən dik yerdədir. Həyət kuxna, bura həyət kuxnasıdır. Aşağısındakı axran otağıdır. Katelinizat hamısı otağla üzbəüzdür. İstibdən aşağı yol gedir. Bağa. Bağa. Bu bizim bağa çıxışdır. Burada kebabxana, hər bir şey. Bu bizim bağımızdır, meyvə ağacları. Armudluğla keç. Gilas, nar, armud, alma nə istəsən. Nə meyvələr istəsən. Armudlar yetişib sezonudur. Biz aşağıya qədər, yol qalığı qədər bağdır. Nə qədər daş işlənib bu bağın yaranmağına, bu qayalıq qadır. Gözəlliyə bax. Gördüyünüz kimi bu evin koridorudur. Bura nərdivan. Hamısı əl işləridir. Şabalıqdan yorulub. Burçun ərabota. Vsyo. Keçək kuxuya. Qapılar görürsünüz. Hamısı əl işləridir. Karı olmalıdır. Hamısı burçun işləri yorulub. Bura bizim kuxunadır. Kuxunanın razmeri 28-30 kvadrat, 4-in 7-yə deyə 8-ə, 4-in 7-yə olmalıdır, 28 kvadrat kuxnamız. Kuxnadan çölə olan mənzərə.
Peki. Ha, biz keçirik indi. Birinci mertəbədə böyük bir otaq. 5'in 6'ya. 30 kvadratdır. Bu otaq 30 kvadratdır. Spalya otaq kimdə gedir, nətər. Bununla yan yana qaracıdan evə giriş qapısıdır. Ama koridordan qaraca girişdir. Hal-hazırda biz yoldan da qaracı çəkmişdik. İndi keçirik. Birinci mərtəbədə. İtalyanski kafirin işləri bu vaxt. Bu bizim hamam. Birinci mərtəbənin uşaqoy. Bura Ruskaya banya. Parilkasıdır bunun. Lif ağacından yığılıb. Bütün. Şey kışta lezzet verir. Sonra ağacın içine bak, lipanın. Temiz lipadan yığılıp. Kalkırıq ikinci mertebeye. Sağa giriş bir spalya. Bunu səhv eləmirəmsə bu spalya 20 kvadrat olmalı. 22 kvadrat belə. Çox böyükdür. Çıxır koridorla. Buranın tuvalet vannası. Bu uşaqların otağı detski 30 kvadrat metr, 5 eni, 6 uzunu. Burası zaldı. Zal da 30 kvadratdı. 5'in 6'ya. Hal hazırda zalda gördüğünüz həqiqi kamindir. Nasta yaşı. Yani bütün kuşu orada ot qalanır, kabab olunur. Bu həqiqi kamindir burada. Yani bəzək için yox, istifadə olunur. Bütün kuşu burada uşaqlar kabab edirlər özləri için. İstifadə olunan kamindir. Bunun da mənzərəsi qabağa baxır. Bura pıra çəkildi. Bura xırda bir balkon. Balkondan her şey burada yuvulur, ütülenir, adlenir yerdir.
Tedriben 25 kvadratlı burası işte. Burada ütülenir, burada şkaf kupeye. Yani evin bir parçası var özünün. Geçirik. Ha, burada bir spalnedir. Spalned de çok büyüktür. Bir de 20 kvadrat olur. Böyle. Şimdi ikinci mertebede 5 tane 4 spalned sayılır. İkinci mertebede 4 otağlı. Kalkarım üçüncü mertebeye. Burası partimiz aldı. Yani her bir şey burada var. Mini kuhnası, her bir şeyi. Nastolne, tenis, bilyard. Burası 4 metrelik. Stol, stol da 16 nefer. Stoykasız yığılıp. Buranın sayısı ne giderdi? Temiz 13-12 idi de böyle. Ne kadar anladın? Umumi kreşe 4 metrede 3.50 temiz kreşanın hündürlüğü. 3.5 temiz yerden. Yuxarıda da 1 metre silişli metre yarım var. Kreşeye çıxış var. Gəzirsən, baxırsan, nəzarat edirsən her bir şey. Evin obşu, umumi kıymeti, yani yolda gördüğünüz dayankanı da evin üstünde veririm. Kıymet diye ki 700 bin manattı. Ciddi olarsa her şey danışırda yola danışırda nezere alınır ve burada barterde nezerde tutulur. Kvartira mesela olabilir, bir hissesi pul, bir hissesi kvartira. Çünkü onsuz da ben kvartira alacağım, fark etmez. Böyle. Oldu, teşekkür ederiz. Sağ olun, çok sağ olun. Sizinle danışan evin yiyesidir, sahibidir.